Ağdaş rayonunda təcili tibbi yardım maşını əvəzinə xəstələrin yanına Jubili markalı maşın göndərirlər. Ağdaş rayonundan verilən məlumata görə, Ağdaş rayon mərkəzi xəstəxanasının baş həkimi Nuru Nuruyevin səhiyyə sistemi ilə olan laqeydsizliyi Ağdaş sakinlərini narazı salıb. Adın nədir sənin? İsrail. İsrail. Təcili yardımçısan? Bəli. Mən də jurnalistəm. Allah baxa bilərsən. Bax. Görsən. Bu neçə yaşı var? Uşaq. Canlıdır bu uşaq. Hə, canlıdır bəli. Sizin baş həkim Nuru doktor nəyə görə 06 011 göndərir? Bax, təcili yardım hanı? Bəlkə bu uşağın maşında xidmət göstəriləsdi. Yox qardaş, bax bizim xidmətə. Tut, tut uşağı. Bax sən keç burda. Bax tut uşağı əli. Hə. Biz xidmətə böyük maşınlara Yəni uzaq yerə göndərdik. Bura Moskvadır. Yox, bura yaxın bir yer olduğuna görə. Yox, yox, insandır, canlıdır bu. Yox, uşaq. Mən bayaq maşını çəkmişəm, 5 skuterdir. Bax niyə buna 011 göndərirsiz? Yaxın xidmətə biz Jiqulilə çatdırırıq. Amma ambulans. Nə Jiqulilə? Ha, hardadan bilə? İndi gəl uşaq Əli. Uşağı götür Əli. Uşağı götür gedək xəstəxanaya. Təcili yardım mən bacım oğluna başını oynaşmır. Təcili yardım xəstəxananın komandı var. Sənlik töləyi bu. Nuru Nuriyevin yaratmaz əməlidir. Nuru Nuriyev kimi adam səhiyyə sistemini yaramır. Götür uşağı gedək xəstəxanaya. Götür. Götür qardaş, xidmət göstər. Götür. Götür, gəl. Allah bir dəqiqə bir çağırsın, gəl. Gəl, gəl gedə. Orda təcili yardım görəcək. Keç. Keç apar. Mənə ver. Get apar. Apar mən istəyirəm məni qovma. Mən istəyirəm bunu orada xidmət göstərəsən. Götür. Ha, sür. Bax bizdə var elə şeyə narazıq yoxdur. Niyə sürücü qaçır bə? Çünki məni tanıyır o, bir dəfə çəkmişəm mən onu. Sür, qarış. Ay, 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 uşağı götürməm, uşağı gəyirsən. Hə? Uşağı götürməm, uşağı gəyirsən. Mən istəyirəm ki, təcili yardımda ona xidmət göstərəsən. Maşından aparmı? Uşaqsız hara qaçsan, məzələrsən sən məndən. Gəl, otur uşağı, otur. Otur, otur maşına. Biz yenə gələcəyik, onu gələcəyik. Otur sən maşına. Gələn durur. Otursun. Deməli Nuru doktorun, bax Nuru Nuriyevin yaratmaz əməlidir. Baxın, təcili yardım 011-dir. Deməli uşağı götürmüşük, arxasına gedirik. Yəni bir vətəndaş kimi mənim qohumumun uşağıdır. Xahiş edirəm ki, təcili yardıma xidmət göstərsin bu uşağa. Bax götürmüşük, bax indi Ağdaş rayonu təcili tibbi yardıma tərəf yola düşmüşük. Baxın. Baxın. Bax 06-dır, bax. 011-dir hətta. Deməli 23BB 544 nömrə nişanlı. Baxın, bəlkə də qırmızıda da saxlamadı heç. Baxın, baxın. Deməli, görək ki, bu kişinin oğlu təcili yardımdır. Baxın. Sür, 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 saxlama, sür. Bax, bax. Bax, deməli, bu təcili yardımdır. Bax, baxın. Təcili yardım kimi özünü hiss eləyir bu adam. Baxın. 23 BB. İzlədiyiniz kadrlardan da göründüyü kimi, ambulans əvəzinə xidmət göstərən bu minik maşını qırmızı işıqda da keçmək ixtiyarını özündə əks etdirir. Təcili tibbi yardım kimi hiss edir. Baxın. Baxın. Uşağın heç nəyi yoxdur ha. Öz də bilir heç nəyi yoxdur. Sadəcə olaraq qaçır bizdən. Gedirik də dalına. Hətta bu yaxınlara eşitdiyimizə görə Ağdaş rayonuna səfər gözlənilir. Baxın, Azərbaycan səhiyyəsinin inkişafı budur. Uşaq 011-də aparılır. Vaz 21 011 istismar müddəti. Hətta baxın babama. Baba baxın, qırmızıya keçəcək. Baba baxın indi. Sür sür sağına sür. Deməli 10, 9, 8, 7, 6. Bax. İndiyəsən saxlamaq istəyir qırmızıda. Sağ ol ə, qardaş. İndi yadına düşdü qırmızı. Bayaq elə birini qaçacaqdı bizim əlimizdən. Sür. Dəhşətdir, Quran haqqı. Nuru Nuriyevin yaratmaq sistemi. Babudur qardaş, babudur. Baxın, baxın. Özüm işığı söndür çəkirəmə, yəni zaten düşür, yəni maşın. Baxın, baxın. Nuru Nuriyev, sən sistemi budur, bax. Bax. Çəkilişə yəqin ki, xəstəxananın qarşısında davam edəcək inşallah. Buradan Ağdaş rayon dövlət yol polisi xidmət, dövlət yol polisinin rəisi Namiq Qəmbərova da səslənirəm ki, Namiq müəllim, bu təcili tibbi yardım deyil, yəni adi bir maşındır, baxın. Yəni, belə deyək, qrajdanski, rus dilində sıravi maşındır.
Deməli yüksək həddinin nətər aşır. Adi sinavi maşındır. Bax baxın. Biz arxasında gəlirik bu adam. Bax bu şəhərin içində 60 ilə sürür. 60 hərsə 65, 70 80 ilə. Bax 80 bax 80 də sür. Sür çataq görəncə ilə gedir o. Baba, sür də görəncə ilə gedir. Tez çatır. Çat çək keçir. 80. 80 deyə sürətimiz bax biz ona çata bilmirik. Deməli bu adam yüksək sürət həddini aşır. Yəni buna cərimə yazılmasını da biz yəni istəyirik. Biraz öncə deyirdilər ki, həyətdə maşın yoxdur. Mən 03 AC 177. 1 90 JX 705. Baxın özdə sonuncu bax texnologiya maşınlardır baxın. Sonra 0394. Baxın. Bax. 0394 sonra 0360 gedəcəm onu da çəkəcəm tələsmə 0362 bax baxın təcil yardım 103 amma bu maşınla gəlmişdilər 23544-lə gəlmişdilər istismar müddətini başa düşmüş başa vurmuş avtomobillə baxın bax yamaq bax baxın böyrü başı belə avtomobillə gəlir. İndi orada digər maşın var, onu da sürür. Baxın. Deməli bu maşın nömrəsi inanın ki, düşmür. 90JD601 ambulans. Baxın, ambulans. Ağdaş yanlar, bax bu biabırçılıqdır, bax bu rəzalət ki, bax burada. Baxın. 601. Bax. Deməli neçə dənə təcil yardımdır? Deməli 1 2 3 orada 4 5 5 xidmət maşınlarıdır ha. 03 AC 102. Baxın. 03 AC 102. Bax baxın. 0 sonra 03 AC 061. Baxın. Təcil yardımdır. Baxın. 03 AC 161. Nömrəli avtomobillər qarış. Dura-dura. Eşidirsən? Baxır. Uşağa VAZ 21. VAZ 21 011 səhv eləməmsə. Baxın. Nədir məqsəd? Bibi, bu dərmanlar niyə yazıb verirsiniz? Bu dərmanlar niyə sözünüz vermirsiniz? Gət, ver. Ver zəhmət olmasa. Mən Nurum bir də prokurator vermişəm, dəsən iki dəfə də verirəm. Verin zəhmət olmasa dərmanları. Yaxşı, ay bibi, yaxşı. Yaxşı, ay yaxşı, estağfurullah, elədim ay bibi, elədim, narahat olma. Yo, bibi, estağfurullah, ayıb olar ki, estağfurullah. Hə, yaxşı, bibi, yaxşı, narahat olma. Bax, nə verir? Thank you.